bəstələmək təkcə musiqinin ərsəyə gəlməsi demək deyil, onu kifayət qədər uğurla aranjman edəndən sonra o ola bilsin şöhrət tapsın. Bəli. Və əməkdaşımız Humay Süleymanlının sujeti deyil bu barədə. Musiqi həyatımızda mühüm rola sahibdir. Yaxşı aranjman olunmuş musiqi dinləyənlərin qəlbini asanlıqla fəthedir. Aranjman mövcud melodiyaya musiqinin müxtəlifliyini, zənginliyini vermək sənəti kimi qiymətləndirilə bilər. Maraqlı, zövq verən, eləcə də zəhmətli bir iş olan aranjman zəngin və hər tərəfli prosesi özündə əks etdirir. Burada yaradıcılıq texniki imkanlardan daha ötə bir məna kəsb edir və materialı korlamadan, hətta olduğundan daha artıq təqdim etməyə imkan yaradır. Bir bəstə musiqi çiçəyə bənzədək onu, o gözəl çiçəyə belə deyək, gözəl bir buket halına salan aranjmançıdır. Belə deyək, bir mahnının musiqinin dünyaya gəlməsində aranjmançının böyük rolu var. Müasir aranjmanı nəzərə tutduqda burada artıq müxtəlif peşələrin belə deyim, vəhdətini təşkil edir. Burada artıq səs rejissorluğu, bəstəkarlıq, aranjmançının özü, yəni sonra səs dizaynı, yəni bu peşələr sırf müasir aranjmana daxildir. Hər aranjman üçün müxtəlif tərzlər, özünün öz tərzi var, yəni hər əsər bir tərzdədir. Hər bir dövrün öz səslənməsi, musiqisi var, yəni düzgün sound, düzgün səs seçmək lazımdır ki, səslənmə seçmək lazımdır ki, bu da nəticədə dinləyiciyə xoş gəlsin. Aranjman çox geniş spektrdə, özünün bütün çalar və imkanları ilə tətbiq edilir. Bu baxımdan aranjman musiqi olan hər yerdə var. Aranjmançı hansı tərzdə musiqini aranjman etmək istəyirsə, yəni orada artıq özü müəyyən edir ki, yəni hansı alətləri istifadə edəcəm, necə olacaq və sonda musiqiçiləri dəvət edir. Dəvət edəndən sonra məşq prosesi gedir. Bu məşq prosesi işin həcmini asılı elə zaman olur ki, bir gün məşq gedir, növbəti gün səs yazma prosesi həyata keçirilir. Ən son mərhələdə isə mix mastering olunur. Yəni, burada artıq hər bir səs ayrı-ayrılıqda tənzimlənir ki, yəni ümumi kompozisiya yaxşı səslənsin və yenə təbii ki, dinləyiciyə xoş gəlsin. Ravelin Musorgskinin sərgidən şəkillərini orkestr üçün işləməsi. Rafiq Babayevin Tofiq Quliyev əsərlərindən mövzulara parafrazı da çox gözəl aranjman nümunələridir. Humay Süleymanlı, Elxan Novruzov, Səhər Çağı.